8 üzerinde düzgün park etmeyen nakliyat vasiteleri sürücüsü. Yakınlaşın, nakliyat vasitelerinizi götürün. Nərimanov rayonunda avtomobilini qanunsuz park edən sürücülərə polis tərəfindən inzibati protokol yazıldı. Onlara qanunun tələbini pozduqları barədə məlumat verildi. Bəzi sürücülər avtomobillərini harda və necə gəldi saxladıqlarından bu piyadaların təhlükəsiz hərəkətinə mane olurdu. Nərimanov rayon polis idarəsi İctimai Təhlükəsizlik Şöbəsinin əməkdaşı Elçin Mirzəli deyir ki, elə şəxslər də var, öz başına səkiləri zəbt edib parking yaradıblar. Bunun müqabilində isə vətəndaşlardan pul tələb edirlər. Biz də elə ondan o istiqamətdə işimizi təşkil edirik və profilaktik tədbirlər həyata keçiririk ki, gələcəkdə bir daha da bunlar müəyyən olunmasın. Yəni şərait yaradılmasın, eyni zamanda da bina sakinləri tərəfindən məhlələrin girişlərinə şlaqbaumların öz aralarında razılaşdırma formunda təyin edirlər, şlaqbaum qoyurlar və digər vətəndaşlar həmin ictimai nəqliyyatı, yəni onlara məxsus olan avtomobilləri məhliyə, həyətə, yəni binanın həyətinə daxil etməməsi nəticəsində yol kənarında saxlayırlar, gecə gündüz saxlayırlar və yolun gedişatına mane olur və tıxaclar yaranır. Müşahidələr göstərir ki, Bakıda şlaqbaum qoymaqla qeyri-qanuni parkinglərin yaradılması təcrübəsi də geniş yayılıb. Oranı əməl başa tutublar, bağlayıblar, o tərəfdən də, bu tərəfdən də. Mənim evim buradadır. Pəncərəm maşınıma baxır və mən harada saxlamalıyam. Bir qrup insanlar, məsələn, şəhərimizdə, o həyətlərdə bir şlaqbaum quraşdırırlar. Bilməm icazəni kimdən alırlar, kim bunlara icazə verir və deyirlər ki, bizim həyətə ancaq kimdə pult var, o girir çıxış edə bilər. Nəticədə elə olur ki, siz həyətə girə bilmirsiniz, həyətdə dayana bilmirsiniz. Birincisi, şlaqbaum quraşdırmaq olmaz. Hərəkəti yalnız və yalnız müvafiq icra hakimiyyəti məhdudlaşdıra bilər. Yol hərəkəti haqqında qanunda da göstərilib ki, hansı hallarda bu ekstremal bir hallar baş verir. Həmin hallarda. Artıq bir neçə gündür ki, yol polisi Bakıda avtomobillərin qanunsuz parklanmasına qarşı reydlər keçirir. İndiyə dək maşın sürücülərinə minə yaxın cərimə protokolu yazılıb və özlərini qanunsuz parklanma nəzarətçisi kimi təqdim edən 35-ə yaxın şəxs cərimələnib. Nəzrin Əliyeva, İbrahim Yusifli, İTV Xəbər.